Axşamınız xeyir olsun dostlar. Satışa belə bir həyət evi çıxıb. 2 mərtəbədir, 5 otaqdır. 3 sotun içindədir. Sənət dənə, kupça. Qapısına kimi də asfalt yoldur dostlar. Çox super evdir ya. Elə belə evlərdən deyil. Həyətində bisetkası da var, bisetkanın içindən çəkirəm. 5 otaqdır. Deməli, birinci mərtəbədə bir zal, bir yataq otağı, mətbəx, hamam, tualet. İkinci mərtəbədə 3 yataq otağı var. Bir hamam, tualet, bir də balkon. Baxın dostlar. Həyətində sol tərəfdə əkin əkmək üçün yer, bisetka. Sağ hissəsində də var, göstərim sizə bunları. Evin sağ hissəsində də əkin əkmək üçün yer saxlanılıb. Evin də arxasına keçmək üçün dostlar, evin sağ hissəsindən yer saxlanılıb. Çox super evdir dostlar. Su, işıq, qaz daimidir. Kombi sistemi var. İnternet xətti çəkilib. Magistral yolla da arası çox yox, 60 metrdir. 60 metr. Ətrafda yaşayış yerləridir. Ətrafda yaşayış yerləridir. Keçək sizə evin içini göstərim. Bura evin geniş koridorudur. Yer istep oldu. Buraya evin birinci yatak otağı. Bir ilə ikinin arası beton monolit. Dediğim kimi koridor. Koridor. Hamam, tualet. İstep oldu. Buraya evin hamam tuvaletidir. Gəldi bura. Qapılar bağlı qapılar. Ay yox, mətbəx də istif oldu. Mətbəx də istif oldu. Burada mətbəx. Keçək zalı göstərim sizə. Dostlar, evin birinci mərtəbəsi obşi istif oldu. Birinci mərtəbə istep oldu. Təmiz, yəni radiator qoyulmayacaq. Pəkanın altında burada evin arxasında keçmək olur. Gəldik bura, bura pəkanın altıdır. Buradan pəkanla düşürsən, evin arxa hissəsidir. Yəni, belə deyək də padvalı. Çıxaq ikinci mərtəbəyə. Dostlar, evin qiyməti ilə yerini deyəcəm birazdan. Bura ikinci mərtəbənin koridorudur. Gəldik buranın, bura ikinci mərtəbənin hamam tualetidir. Gəldik bura. Burada bir yataq otağı. Burada iki yataq otağı. Burada da üç yataq otağı. Ümumilikdə 5 otaqdır dostlar. Bir zal, bir zal. 4 dənə də yataq otağı var. Buradan da açıb çıxırıq balkona. İhtiyac yoxdur, yəni balkonu var. Deməli dostlar, ev yerləşir Məhəmmədli qəsəbəsində. 3 sotun içində. 5 otaq, 2 mərtəbəli həyət evidir, sənədi kupçadır, yolun arası 60 metrdir, qiyməti 135 min manatdır. Nağd alıcıya dostlar, qiymətdə indirim olmayacaq.